Azərbaycan xalqının vətən müharibəsində göstərdiyi misilsiz qəhrəmanlığını və qazandığı möhtəşəm tarixi zəfərin nümayiş etdirilməsi, eləcə də sakinlərin mənalı istirahətini təmin etmək məqsədi ilə Xaçmaz rayonunda Zəfər Parkı inşa edilir. Xaçmaz şəhərinin Heydər Əliyev prospektində inşa edilən Zəfər Parkı 4 hektar ərazini əhatə edir. Parkda şanlı qələbəmizi özündə əks etdirən Zəfər Muzeyi və internet kitabxana yaradılır. Bundan başqa ərazidə süni göl, fontan, müxtəlif ictimai yaşa obyektləri fəaliyyət göstərəcək. Parkda hal-hazırda Müzəffər Ali Başkomandar Cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusunun, xalqımızın vətən müharibəsində misilsiz qələbəsini, eyni zamanda da tarixi şanlı zəfəri əks etdirən Zəfər Muzeyi, onunla bərabər də internet kitabxana tikilməkdədir. Yaxın zamanda inşası sona çatdırılan Zəfər Parkı Xaçmaz şəhərinin ən böyük parkı kimi Xaçmaz şəhər sakinlərinin və şəhərimizin qonaqlarının istifadəsinə veriləcəkdir. Parkda müxtəlif idman qurğuları, velosiped zolağı, uşaqların əyləncəsi üçün atraksiyonlar, eləcə də açıq havada müxtəlif tədbirlərin təşkili məqsədi ilə səhnə də yaradılacaq. Hazırda Zəfər Parkında son tamamlama işləri gedir. İşıq dirəkləri bastırılır, yerə tamet döşənir, ətraf ərazilər yaşıllaşdırılır. Sakinlər yeni parkın istifadəyə veriləcəyi günü səbirsizliklə gözləyir. Bu abadlıq işlərinə başlanmış əlbəttə ki, belə çox sevindirir. Xüsusən də ki, əgər bu zəfərimizə, qələbəmizə həsr olunursa, bunun adı qələbəmizlə bağlanırsa daha çox, daha gözəl. Çünki bu xalqımızın sevincidir, vətən müharibəsində bizim xalqımızın qazandığımız qələbədir. Əlbəttə fəxr edirik və bu görülən işlərə görə əlbəttə ki, çox-çox elə sevinirik. Yəqin ki, burada indi uşaqlar da, körpələr də, yaşlı insanlar da, pensiyacılar da boş vaxtların, asilə vaxtların istifadə edəcəklər. Baxırsan, fəxr edirsən. Bu bizim Zəfər Parkımızdır. Uzun illər idi ki, Qarabağa həsrət qalmışdı. Qarabağımız azad olundu, zəfər çaldı. Parkımızın adı da Zəfər Parkıdır. Ağsaqqallar, cavanlar, uşaqlar indi həvəslə gələcək. Hamı burada istirahət eləyəcək. Ağsaqqallar çayçılarda otururdu, oturmağa yer tapmırdı. O biri parklar hamısı uzaq, gedmək mümkün deyil idi. İndi hamı gələcək istirahət eləyəcək. Qeyd edək ki, müasirliyi ilə seçiləcək istirahət məkanının yaxın vaxtlarda istifadəyə verilməsi planlaşdırılır. Ümumilikdə Zəfər Parkında 15 min kvadrat metr sahədə yaşıllıq zonası yaradılacaq.